Cəməl müharibəsi Hicri 36-cı ildə İraqın Bəsrə şəhərinin yaxınlığında baş vermişdir. Müharibəyə səbəb Təlhə ibn Übeydullah, Zübeyir ibn Əvvam və Ayşə bint Əbu Bəkrin qətlə yetirilmiş xəlifə Osmanın qisasını almaq bəhanəsi ilə haqq xəlifə olan İmam Əliyə qarşı ordu toplayıb qiyam qaldırması və Bəsrə şəhərinə gedib şəhəri ələ keçirərək Həzrət Əlinin oradakı nümayəndəsini şəhərdən çıxarmaları olmuşdur. Müharibənin Cəməl adlanmasına səbəb isə Həzrət Əliyə qarşı çıxmış qoşunun mənəvi başçılığını edən Ayşənin dəvə, ərəb dilində dəvə Cəməl adlanır, belində qoşuna başçılıq etməsi olmuşdur. Bu müharibə İslam tarixində özündən sonra dərin iz buraxmış müharibələrdən biridir. Bunun isə bir neçə səbəbi vardır. Təlhə, Zübeyir və Ayşənin başçılığı ilə başlanmış bu müharibə İslam tarixində baş vermiş ilk daxili müharibədir. Peyğəmbərdən müxtəlif sənədlərlə nəql olunmuş hədisdə Həzrət Əlinin nakisin əhdi pozanlar, mariqin dindən çıxmışlar və qasidin haqq yoldan çıxıb batilə meyil edənlər ilə müharibə edəcəyi bildirilmişdir. Bax, Əllamə Əmini Əl-Qədir, Cild 1, səhifə 337. Bu hədisə əsasən Cəməl müharibəsində Həzrət Əliyə qarşı müharibə edənlər Peyğəmbər tərəfindən nakisin əhdi pozanlar olaraq adlanmışlar. Bu müharibədə çoxlu insan qətlə yetirilmişdir. Əhli sünnə alimlərindən olan İbn Əsir, Hicri 630 bu sayın 10.000 civarında olduğunu bildirmiş. İbn Əsir, Əl-Bidayə və Nihayə, Cild 10, səhifə 473. Bəzi tarixçilər isə bu müharibədə Həzrət Əlinin qoşunundan 5.000 nəfərin şəhid olduğunu, qarşı tərəfdən isə 13.000 nəfərin qətlə yetirildiyini bildirmişdir. Məsudi, Murucuz Zəhəb, Cild 2, səhifə 289. Bu müharibə nəticəsində Təlhə və Zübeyir kimi tanınmış şəxslər də qətlə yetirilmişdir. Cəməl müharibəsi Həzrət Əlinin qələbəsi, qarşı tərəfdəki ordunun isə məğlub edilərək darmadağın edilməsi ilə nəticələnmişdir. Reyd, Mənbə, Şeyx Səduq, Tövhid, tərcümə, səhifə 137, qeyd 1.